Baş sponsor Final Mətbəx Yağı. Sponsorlar Aura, Azertuz və Kristalekska Biyoyanmaye. Hər vaxtınız xeyir olsun. Ayrıbədə mənim sizlə başladı dostlar. Mən sizin yenə qarşınızdayam. Vazgeçilməz ikili. Eyva xanım, necəsiniz? Sağ ol. Canınız, başınız, keyfiniz alınsın. Səni görəndə, heyəti görəndə oluram əla. Həmişə əl olun Eyva xanım. Çox sağ ol. Sizin o ənənəvi salamlaşma üsulunuz var. Ondan istifadə edərdiniz və biz efirimizə keçərdik. Mən onu eləməsəm, elə bilərəm ki, nəsə eləməmişəm, bəli. Əziz, mənim süfrəm verilişin tamaşaçıları, dəyərli tamaşaçılarımız, əziz tamaşaçılar, mən sizi bu saatı buradan salamlayıram, mən sizi öpürəm, mən sizi bağrıma basıram, nə yaxşı ki varsınız. Qonşularım, dostlarım, qohumlarım, məni tanıyan sizi salamlayırıq və biz bugün nəhayət il yarım, iki ilə yaxındır. Elmə xanım deyir ki, mən qat-qat xəmir hazırlayacağım. Qat-qat xəmir hazırlayacağım. Hə. Mən həm sevindim, iki tərəfli sevindim. Niyə görə? Bugünkü efirdə heç nə almamışam. Un, 4 yumurta. Üzüm sirkəsi də studiyada var idi. Loğuduzu da studiyada vardı, duzumuz da var. Yəni, çox tərzi az olan bir şeydir, amma siz marketdən hər dəfə aldığınız, bilmirsiniz hansı yağla hazırlanıb, həmin qat-qat xəmirin ev üsulu hazırlanmasını görəsiniz. Həm də onu vurğulayacağım mən. Yəni ki, deməli, səhifədə paylaşım gedəndə yazanda ki, un və mən orada qeyd eləyəcəm hansı undur. O qat-qat xəmirini biz nə qədər hazırlayacaq? Qat-qat xəmirdən ümumidə nə hazırlamaq olur? Deməli, qat-qat xəmirdən hazırlamaq olur xaçapuri, qat-qat xəmirdən hazırlamaq olur albalı pirojna, ştrudel, sonra... Kurasan. Yox. Kurasan yox, kurasan da xəmirin eləyəri, Allah qoysa. Sonra qəşək içi toyuqlu, bidərli naçınqıyla bir bişmiş. Sonra mən qəşək balaca tavalar almışam, qəşək toyuq piroqu eləyəcək. Və bugün kilo yarım undur, 4 yumurtadır, 3 xoriyə qaşığı sirkə, yarım çay qaşığı lumuduzu, 1 çay qaşığı duz olacaq bizdə. Suyu mən artıq qoymuşam soyuducuya. Soyuq suyla olacaq. Bəli. Və bizdə bu boyda ərzaqdan 4 dənə, 4 haradasa kiloya yaxın qat-qat xəmir olacaq. Kiloya deyəndə ki, 500 qram kündə 250 qram yağ. Nə oldu? Yox, biz belə eləyəcəyik. Xəmir yoğuran eləməyəcəyik. Xəmir yoğuran eləyəcəyik, amma onu götür. Mən büyünü, bu gözəlçəni buradan götürürəm. Hə, mərməri. Mərməri götürürük. Əlcələri giyiniz. Deməli, unu mən boşaldıram bura, bu qabın içinə. Düzü, biz gərək bunu qış vaxtı düzəldərdik, amma ki, eybi yoxdur. Yayın cır hazırında. Burada bu xəmirdə şərtdir ki, yağ əriməsin. Aç təbii istirdə, onsa iş görüləcək. Təmiz olsun da, burada indi qalı burada. Yüz qram mən mətbəx yağından götürürəm. Xəmir yoğurandan sən işləyirsən, mən işləyirəm. Yox, biz bunu neçə vaxt istifadə eləmirdik. Üstündə bu xəmir ləkələri qalıb da, indi silirəm, nə olsun ki. A, mənim baləmdir. A, mənim şirin baləmdir. İşləsin bir dənə. Eləmə, el aləm indi un olacaq və sənin sildiyin olacaq heç nə. Zəhmət olmasa mətbəx yağımızı qeytər ora. Əziz tamaşaçılar, qat-qat xəmirin yağı yumuşaq olmalıdır. Baxın, görün, yumuşaqdır. Bunu əritmirsiniz. Hələ necə var, elə qoyun. Necə var, elə də qalır. Baxın, görün, eləmə heç nə hələ. Deməli, baxın, görün. Mən götürdüm kruşqamı. Yumurtanı nəzarətdə nəzarət yoxluyursunuz? Mütlə. Yəni ki, bunsız olmur. Bunsız bir günüm olmasın, olmasın inan.
4 yumurta. Bəli. Emma xanım, hər mətbəxtdə olsa, evə tuta tez qonaq gəlib. Bəli. Qatqıl xəmiri götürür, içinə sosiska qoydu. Sosiska, ət, pendir. Amma məsəl üçün, Əyəm xanım bilirsə ki, onun evinə qonaq gəlir. Bəli. Deməli, həmin xəmir irəldən buzxanadan çıxmalıdır. Bu xəmir sırf buzxanada saxlanılmalıdır. Və bu xəmir nə qədər buzxanada çox qalsa, o qədər də daha gözəl olur, yetişir o. Anca buzxanada qalmaq. Anca buzxanada. Yeməkxanada qala bilər, apara bilər o yeməkxanaya. Yeməkxananın buzxanasına. Bəli, bəli. Bu nədir? 3 xoriyə qaşığı üzüm sirkəsi. O yumurtaya əlavə edir, ya? Bəli, bəli. Niyə yumurtaya? Valla, bunun texnologiyası budur. Nə bilim, valla? Nə deyə bilərəm. Amma bu kütlə çalınmalıdır. Mikser lazımdır. Zəhmət olmasa çay qaşığı ver oradan mənə. Bəli, bəli. Biz indi mikserlə iləyəcəyik. Əziz tamaşaçılar, 4 yumurta. 3 xoriyə qaşığı üzüm sirkəsi, sirkə ilə... Mən deyəndə ki, dəcəldi. Hələ Allah haqqədə bunu qarışdırmasın düz. Bir qaşıq. Bir çay qaşığı duz və yarım çay qaşığı lumu duzu. Və mən gətirirəm suyu. İki stakan su əlavə eləyirəm, çalırıq və biz bilmirik, un tərkibi necədir, yəni ki, tutumlu undur, zəif undur. Biz hələlik, Fərid, elə yox. Hə, indi onu bura qoy. Və biz buna hamısını, bu kütləni çalırıq. Niyə bizə lazımdır ki? Yumurtanın sarısı ilə ağı həll olunsun. Çox sağ ol. Təşəkkürlər. Sağ ol, sağ ol. Dəyməz, buyurun, buyurun. Və bizdə çox gözəl bir kütlə alınır. Yenə vurğuluyuram. Kilo yarım un, 100 qram yağ. Bunun üçün hələlik biz götürdük. 2 stakan soyuq su. 4 yumurta, 3 xoriyə qaşığı sirkə, yarım çay qaşığı lumuduzu, yəni limon turşusu və 1 çay qaşığı dolu duz. Biz bunu hamısını burada həll elədik və... Emma xan, bir dəqiqə, mən bugün nə yiyəcəm? Heç nə? Xəmir yiyəcəm mən? Sənin istəyin idi. Yox, biləmə, nəsə olmayacaq yemək? Nə istəyirsən? Nə yiyəcəm mən? Nə deyim, valla? Fayna içməyinə var. Mürəbbələrimiz. Bu nədir? O, mənim suxarimdir. Keçə niyə? Suxari qətmişsiniz, kofi qətmişsiniz, hər şey var burada. Mən nə yiyəcəm, ayıma xanım? Qəşə pendirimiz var, təndir cür. Həqiq, yemək yoxdur. Sənə qurban, sən bu minyonu verəni fikirəcəm. Bir də yanında nəsə yumurtadan, pomidordan nəsə olar. İndi bir şey fikirəşərik. Aa, yaxşı. Kilo yarım una, mən bu 2 stakanı hamısını boşaltdım. Gəldi 3-cü stakan. Qat-qat xəmirdən çoxlu çeşiddə şirniyyat hazırlamaq olur. Sadəcə olaraq, Xəmir düzgün hazırlanmalıdır və qat-qat xəmirin öz, deməli, xüsusi yağı var. Baxın, görün, xəmir bir yerə yığılanda artıq bilinir ki, xəmir hazır hala artıq gəlir. Məsəl üçün, istəyək salatı bu çox bir çətin bir prosesdir. Görmüşəm hamısı. Və əyəm bunu, bu ilə işləyən usta kişi xeylağıdır, problem deyil. Vay o hala ki, bunu hazırlayan qadınlardır. Və çətin. Çox, çox çətindir. Niyə də indi görəcəksiniz.
Və mənim xəmirim hazırdır. Bu xəmir qoyacaq acımağa. Acımağa yox. Aparat bu xəmir, hasarın. Bəli, zəhmət olmasa. Bu xəmir yarım saat dincəlməlidir. Və mən xəmiri dincəlməyə qoyanda, yəni bu dirilişdir deyənə, mən bir dənə prosesi salacağım qabağa. Mən xəmiri indidən 4 gündəyə bölürəm. Və dostlar, Elmirə xanım həmin qatqat xəmirin 4 hissəyə bölür indidən. Amma siz onu gələndən sonra da eləyə bilərsiniz, hə? O gəlmir. Xəmir qalıb istirahat eləməlidir, yarım saat elə. Dinlənməlidir. Dinlənməlidir, mütləq. Sonra mən onu yenə götürüb, yəni məsəl üçün özüm evdə olanda 4 hissəyə bölürəm, yenə dinləndirirəm. Amma bizim dirilişimiz bir balaca sıxdı deyənə, mən bir prosesi qabağa salacağım, yenə də problem deyil. O hansı prosesdir? Mən indi birbaşa indi böləcəm onu 4 yerə, kündəliyib, biz onları qoyacaq dinlənməyə. Amma harada? Soyuducuda. Ona görə ki, artıq studiyamız maşallah istidi. İndi bölürük. Neçə kilodur? 2 kilo 400. Mən bəyənə demişdim, xəmir kündə olmalıdır 500, yağ olmalıdır 250 qram. Bizdə 100 qram artıqdır. Heç bir problemi yoxdur. Elə bir xəmir, 2 xəmir, 4 xəmir, hə? 4 xəmir. Tərəzi xəmirdə mütləq olmalıdır. 4 hissəyə böldük və Emma xanım başlayır. Əlin içində yavaş-yavaş yoğurur. Baxın, diqqətlə baxın. Bu veriliş elə bir masterclass bölümü oldu. Niyə görə? Çox insan yazırdı bizə, Elmirə xanım qat-qat xəmirin hazırlanmasını göstərsin. Elmirə xanım göstərsin. Biz onu vaxt eləyə bilmirdik, amma indi vaxt elədik. Elmirə xanım A-dan Z-yə qat-qat xəmir necə olur? Baxın, onu sizə anlatır. İkinci gündə bugün mənim üçün xoş olmayan bir gündür. Mən heç nə yiyə bilməyəcəm. Yəni, Yeməyə, bu Emma xanım ilk dəfədir ki, bu 2 il ərzində heç nə hazırlamır. Nöşün bir dəfə də olub da heylə. Nə? Biz nə hazırlamışdıq? Tort. Nəyə, yemişəm də nə? Yeyirəm də nə tort? Nəsə, burada heç xəmiri nə yətər, nəyə yiyim mən? Xəmirin arasına nə qoyun? Xəmirin arasına xəmir qoyun, yiyin. Mən özə xəstə adamam, baxın. Barmaqlarım xəstə. Can. Ayağım xəstə. Qəza keçirmişəm 10 gün əvvəl, hələ düzəlmirəm. Həyat məni elə sıxdı, gözlərimdən cıngı çıxdı, tut ağacı məni yıxdı, qat-qat xəmir yaxşı çıxdı. Və yaxşı olar ki, əziz tamaşaçılar, xəmir qalsın soyuducuda, bizim soyuducu balacadır, içi doludur. Mən onu deməli, saxlayacağım babilə masanın üstündə, amma mütləq, bax, püf nöqtə nədir? Biz xəmirin üstün örtürük. Yalnız salafonla, yoxsa parçanın da olar? Ən yaxşısı budur, salafandır. Parça... Xəmirin üstün bir balaca qurudur, qay saxladır. Amma salafan yaxşı saxlayır. İndi mən nə inirəm? Bu deməli, dincələnə qədər mən yağı hazırlayacam. Anladım. Yağın da hazırlanması bir prosesdir. Bəli. Rahat bir şey deyil. Və yağı çıxartdı Emma xanım. Yağ donmuş olmalıdır Emma xanım. Yox, bərk olmamalıdır. Sadəcə olaraq mən çəkilişə gələndə hava çox istəyirdi. Ona görə də masanın üstünü hazır eləyənə qədər mən bunu qoydum soyuducuya. Amma çox yumuşaq da olmamalıdır. Yəni, bu yağın şərtidir. Mən indi nə inirəm? Biz bu yağı bölürük 4 hissəyə. 250 qramla.
1 kilo yağdır. Bu 1 kilo yağdır. Elə bir hər xəmirə 1 kilo, 250 qram yağ gedəcək də. Mən yenə götürdüm tərəzini. Yenə deyirəm, istəsəz kərə yağının hazırlaya bilərsiniz. Nəzərə alın ki, kərə yağın tərkibində südü çoxdur və qat-qat xəmir linç kimi olacaq. Yağı mən çəkirəm və belə bu formada. Mənə lazımdır 200-250 qram, yəni 4 dənə. Bax, bu oldu 250 qramdan 4 dənə, 4 pors, düzdür 1 kilodur. İndi mən nə inirəm? Zəhmət olmasa kağızını ver mənə. Maşallah kağız çatmadı. Buyurun, buyurun. Ən çox işlənən vasitədir mətbəxtdə. Xanımların ən sevimli köməkçisi. Hə, indi nə edirsiniz? Onun arasında eləyirsiniz, hə? Bunu evdə, əziz tamaşaçılar, bəylər, xanımlar, siz, məsələn, pinqvin kuloklar var balaca, ona edə bilərsiniz. Mən evdən hətta mərdanə gətirmişəm. Nə gözəl. Xəmir dillənənə qədər mən buna forma verirəm. Amma birə səs olacaq, problem deyil ki. Yox, əla. Bu formada, hə? Bəli. Kömək eləyim. Yox, əllərin ağrıyır sənin. Mən sənin əlləri və qıymaram. Valla. Niyə bura biraz un vurdum ki, yəni çox kağıza yapışmasın. Biz keçər reklamlara, ARB-də reklamlar. Sizə bir ildir ki, əməkdaşlıq etdiyimiz baş sponsorumuz Final Mətbəx yağından həmişə danışıram, yenə danışım. Bu yağ unikal bir yağdır, çünki siz marketə girib müxtəlif növ yağlar almırsınız. Bir mətbəx yağı alırsınız və bununla həm şirniyyət, həm yemək və mətbəxdə nə bişirmək lazım olursa, bu mətbəx yağı ilə hazırlayırsınız. Bol südlü, çox dadlı, ləzzətli Final Mətbəx yağı. Təşəkkür edirəm. Mətbəxtə ən çox istifadə olan vasitələrdən biri də duzdur. Sponsorumuz Azərduz bizim vazgeçilməz seçilmimizdir. Yod çatışmazlığı bilirsiniz insanlarda var və yodlaşdırılmış duzdan istifadə etməliyik. Mən Azərduzun həm də istehsal prosesində iş həmşava verilişində iştirak etmişəm. Çox müasir zavoddur, göldən duzun necə alınması, necə istehsala olunması hamısını öz gözlərimlə görmüşəm. Azərduz sağlam nəsillər üçün. Baş sponsor Final Mətbəx yağı, sponsorlar Aura, Azərduz və Kristalex Qabiyoyan Maye. Dostlar, reklamlar bitdi, biz davam edirik. Elmir xanım, bəli. Əllərim ağrısa da birini mən döymək istəyirəm. Yox, sən döymə. Bir də yüngül döyəcəm. Xahiş edirəm. Bir də belə-belə vurum, dayanma. Olar? Dayan bir dəqiqə. Yaxşıdır. Çox sağ ol, bəli. Görsünüz, ilk dəfə cəza almadan bir işi eləyə bilir. Hətə bestir datayda. Mən ki, bu dələ vırtdur. Cəza almaq nədir? Sənə kim cəza verir? Sənə siz dörüz, tək ayağısını yandırmışdınız mənim burada. Mən nə bilim, sən orada nə tər durmuşsan. Gürüz, cəza verir. Mən işimi görəm. Mən sənə niyə caza verməliyəm? Döyməyə baxın, bir də baxın, sanılır. Emma xanım döydüyünə baxın, mən necə gözəl döymüşəm. Çox. Və biz nə inirik? Biz gözləyirik ki, xəmir biraz özünə gəlsin. Xəmir gəldi, bir müddət keçdi, biz qısa ara verdik. Emma xanım. Emma xanım indi. Nə inir Emma xanım?
Kündən birini götürürüm. Görsün, kündə necə qəşək olubdu. Bəli. Yumuşalıbdı. Yəni, çox vaxt deyilər ki, qat-qat xəmirin yəni, qatılığı bərk olmalıdır. Yox, elə yox. Və mən belə üstə gəl, çərtirəm. Bölürüz. Və belə eləyirəm. Düzdür. Mən biraz bunu bularıba belə açıram. Əziz tamaşaçılar, orta qalın qalır. Və mən yağı qoyuram bura, ortaya. Və bunu zərf kimi başlayıram bağlamağa. Baxın, diqqətlə baxın. Bax, görsünüz ki, üstünə gətirirəm. Belə bunu örtdüm. Bu sayılır. Birinci dəfə qatlandı. Bu bir. Bu bir. Və biz bunu yığacaq bir-bir. Soyduzya. Buzxanaya, yarım saat. Buzxanaya. Hər şey sizin üçündür. Görsünüz ki, təbəssümlə eləyirəm. Allah həmişə sizin üzünüzdə təbəssüm etsin. Bəli, mən xəmir... Delədi ki, xəmir özünə böyük məhəbbət tələb eləyir. Bu mənim gözəl xəmirim. Bəli, bəli. Şirin xəmirim. Çalışın, undan çox istifadə eləməyin. Bu qarnı belə hündür qaldıq. Bəs məqsədi var da. Bu da yağı, məhvətdə bu da yağı belə. Yağ maraqlıdır. Mən kurasanın hazırlanmasına baxmışım, italyan hazırlıydı. Onun da xəmiri təqribi belə bir şeydir. Eynən. Baxın, görün. Yəni, hər gələn... Bax, örtürəm ha xəmiri. Bu qatlardır. Və mən buna forma verib, baxın, görün. Bu da getdi buzxanaya. Yəni, bir-bir qoyuruq buzxanaya, yəni yenə də biraz gözləyirik. Mütləq, ona görə ki... Daha sonra növbəti proses gələcək. Bu xəmir soyuq olmalıdır. Və təsəvvür eləyin ki, istehsalatda neçə yüz min xanımlar sizi üçün... Təamlar hazırlayırlar. Bax, eynən bu proseslə, bu əziyyətlə. Bunu heç bir avadanlığına etmək olmur. Yəni, ələmək olmalıdır. Bilmirəm, bəlkə var avadanlığı. Mən avadanlığı görmüşəm. Sən bildiyin kimi, mən bir məktəbdə milli şirniyyatdan dərs deyirəm. Bəli, bilir. Yəni ki, Gülnar xanımın yanında. Baxın, görün. Qaldı biri. Qaldı biri. Baxın, görün. Çalışın işləyəndə, masa ətrafınızda boşluq olsun. Artıq heç bir şey olmasın. Deməli, mənim reseptimlə, mənim səhifəmlə kim götürüb bu xəmiri hazırlayıbsa, Fərid, hamı da məmnundurlar. Və yenə izah eləyirəm ki, orta, yəni Fərid burada görür. Dik qalma. Orta qalındır. Bunlar isə nazidir. Baxın, görün. Yəni, mən, bax, bu, belə deyək də, bu hissələrlə bağlayıram. Xəmiri xəmirin üstünə gətirirəm. Yağ hələlik ortadadır. Amma sonra biz artıq yayanda, qatlayanda uca başlanacaq 30 sloy alınır. Sonra, nə bilim, 90 sloy alınır. Bax, belə. Çay içirsiniz də?
Olar. Və dördüncü getdi buzxanaya. Mən evdə qat-qat xəmir hazırlayanda, hətta çudu, badambura, baxın görün, onlar hələ mayalı xəmirdir. Mən çalışıram ki, otaqda sərin olsun. O yağ donmalıdır xəmirin arasında. Məsəl üçün, mayalı xəmiri onda bükmək asandır. Amma qat-qat xəmirdə şərtidir ki, yağ necə qoyursan, o xəmirin arasında helə də qalmalıdır. İndi yarım saat keçsin. Mən bir dənə buranı... Yenə gözləməliyik. Biz gözləməliyik. Onda bir dənə stəkanı götürün, bir stəkan biz daha içək, siz də çay için. Və mən bir şey də qeyd edeyim. Onsuz da bizim vaxtımız var, yəqin ki. Bəli, deyin. Mütləqi halda çox-çox artıq xayiş edirəm. Həqiqətən də mən buradan rica edirəm. Mən verdiyim reseptlərə alternativ variant axtarmayın. Yəni ki, üsul axtarmayın. Niçin? Bir dəfə ola bilər ki, siz öz istədiyiniz kimi xəmir yoğurdunuz, alındı. İkinci dəfə o sizdə alınmayacaq. Niçin ki, siz həmişə eyni unla işləmirsiniz. Yumurtaların özü tamam ayrıdır. Havanın şərti çoxdur. Yəni, otaqda, məsələn, bişmiş bişirəndə hava çox isti olmamalıdır. İndi düzdür, bugün bizdə burada biraz istidi. Maşallah. Bəli. Amma məsələn, və onu deyim ki, əsil Şamaxı kutabının reseptini tapmışam. Necə olur? Çox gözəl və mən deməli, belə deyək. Çudu kim olur da? Aysel gülü pişirmişdi. Yox. Mən həmişə deyirəm ki, Şamaxı kutabı, Şamaxılar burada məni... Ona görə ki, mənim qaynanam həmişə söhbət eləyir, mənə qaynanam bunu izah eləmişdi. Və ona görə də indiki çudunu deyəndə ki, Şamaxı kutabıdır, mən bilirdim ki, o Şamaxı kutabı deyil. İndiki pişirilən çudu bu quba zonasına ait çudur. Keçən dəfə Şamaxıda pişirmişdi. İndi mən onu... Yox, onlar savrimenli eləyiblər. Amma əsr Şamaxının da deməli çudusu qat-qatdır. Amma orada proses tam başqadır. Bir də, məsəl üçün, orada yazılıb sobada bişməyə, amma mənim qaynanam deyirdi ki, onlar, məsəl üçün, qoyunun quyruğu var, ha, onu maşından çəkirdilər. O quyruğu, çəkilmiş quyruğu əridirdilər. Və o yağ var, ha, onu süzürdülər. Şamaxı kutabı o yağda qızarmalıdır. Və məsəl üçün, sumaqla şəkər yarı-yarı qarışdırılıb, isti-isti o çudunun üstünə səpilməlidir. Yəni, indiki çudu, biz bildiyimiz çudu, Şamaxının ət kutabı deyil. Amma reseptini tapmışam və yaxın... Bəli, bəli, biz onu edəcəyik. Və mən inanıram ki, Fəridin ürəyi gedir, yağda qızaran çududan ötəri. Mən inanıram ki, ondan da xoşu gələcək. Yəni, orada da qat-qat söhbəti gedir. Amma inanız ki, bir də bir şey deyəm. Yəni, bugün biz verilişdə hazırladığımız qat-qat xəmirdən mən tort olunan tortu xoşlamıram. Hə, tort deyirlər, napoleon deyirlər. İstehsalatda sırf bu xəmirdən tort eləyirlər. Mənim əzlərim, o tamam başqa bir şeydir. Amma bu xəmiri neçə cür bişmişdə istifadə eləmək olar. Və bizim əlimizdə xəmir olana qədər, biz onu işlədəcəyik. Bizim indi əlimizdə, yəni hər bir o dörd bucaq haradasa 700-800 qramdır. İndi biz tamiz axırda qutarandan sonra... 4 kilo yaxın olacaq, 3 kilo yaxın. Bəli. Və biz nəsə hazırlayanda mən tamaşaçılara onun hasant yolunu göstərəcəm ki, orada çıxar az olsun, yəni atxud deyilən. Məsələn, bizə nətərdir? Biz xəmiri kəsürük və təbii ki, can. Hə. Və təbii ki, xəmirin çıxıntısı olur. Və o qalır belə, amma mən onu istifadə edirəm. Necə, əziz tamaşaçılar, mənim süfrəmə baxın və siz onu biləcəksiniz. Bəli, biz onunla gözləyək yarım saat, amma siz bunu hiss eləməyəsiniz. Biz də qəşən çayımızı içək və siz də içək. Dostlar, 30 dəqiqə keçdi və bizim verilişimiz bitmir, davam edir. Emma xanım götürək.
deyib gülüb danışırıq. Bəli, bəli. Emma xanım. Deməli, mən başlayıram birincidən. Və xəmiri başlayırıq. Xəmir biraz bərkiyib, tam da yox, amma eybi yoxdur. Soyub, əsas odur ki. Və başlayırıq neyləməyə? Tur deyilən nə? Bir şey eləmək. Turp? Tur vermək. Turp yox. Tur. Tur. Deməli, bunu deməli, qəfil. Eləmək olmaz. Yaymırıq ki, burada. İndi yağımın arasında elə bir yayılır ona. O da görürsə, hə, bax, xəmirlə bir yerdə. Niyə mərdanə ilə? Mərdanə eyni eləyir. Yağ orada xəmirin içində. Bunu bir də qatlayacaq. Pəri. Xəmirlə başlayışdır ki. Sən elə belə bir iş vermirsən də, Emma xanımı. Çox ehtiyatla. Fikir verirsən yağı. İndi bunu yayandan sonra? Bunu yenə indi yayacaq hələ. Darıxma. Yayıram da hələ, nüşün darıxırsan. Darıxmıram. Sən əyəm darıxacaqdınsa, çox xoşdur, çox xoşbəxtəm. Bu xəmir elədir. Və mənə lazımdır hamısını bərabər, eyni qalınlıqda. Neynisi bunu? Biraz da yayıram. Məhləmizdə bir dənə dəcəl Fərid adında oğlan var idi. Lazım oldu, lazım olmurdu, işə qarışırdı. Qoymurdu ki, işimizi görür. Söy, yenə bir... Bəli, davam edildi. Söz deyirsən, burnuz. Fikirləşirəm mi? Deməli, bax, bu var ha. Bax, görürsən, bu nazidir, burada qalındı. Biz o qatlayırdıq. Bax, mən indi bunu gətirirəm bunun üstünə. Bəli. Elə. Bax, bunu, bax, yenə görürsün ki, burada qalınlığı. Görsənir orada Orxan. Və mən bu qıraqları burada tarazlaşdırıram. Bax, bunu gətirdim bura. Deməli, yağ olmayan hissə... Qalmadı. Hər yer yağ olur. Yəni, burada yağ yoxdur. Orada var. Burada var. Və bunlar hamısı... İndi hər yerdə yağ oldu. Hər yerdə yağ oldu. Mən bunu düzəldirəm, çox ehtiyatla. Bu oldu biri. Qutardı. Bu oldu ikinci dəfə. İndi mən öbürləri deyil. Bu artıq hazırdır. Bu hazırdır, amma yenə gedir buzxanaya. Amma iş qutardı da. İkinci soy qutardı, hə. Bu sonra yaymayacaq qutardı. Yayacaq, yox hələ. Neçə dəfə? Hələ bir dəfə qaldı yayma. Eyb yoxdur, olar. Desəydim ki, iki dəfə. Ya, ya, bir dəfə olar. Deməli, biz bunu qoyuruq bura. Və bu prosesləri verin mənə. Bilin. Biri hazır qaldı, üçü. Yəni, eyni formada Emma xanım yenə açır. Eyni formada. Niyə belə edirik? Mərdanənin köməkliyinə ortada olan yağı elə eləyirik ki, elə olanda onda oradakı qatlar cırılmır. Bizə bu şərtidir. Nə tər izah eləyirəm? Çox, bomba. Ələ salma, amə. Allah haqqı. Ələ salma. Adam axtarışırsa, mən də bəyəm. Davetli. Mən də bəyəm. Verin, verin kəməyi. Verin, verin kəməyini. Bax, ucu ortanı, nazi eləmə ortanı. Eyni, eyni. Hə, elədim bəhsin. Hə, Azarvı öldürdü. Öldü, öldü. Siyan başova dönəm. Baxın, dostlar, həqiqətən bu bölüm masterclass bölümüdür. Mən heç nə yemirəm, acam, amma sizə öyrədirik. Təsəvvür eləyin ki, bugünkü kündələrimiz 600 qramlıqdır. İstehsalatda kündənin biri eləcə nə olur? 3 kilo, 2 kilo yarım. Görün o xanımlar, mən yenə deyirəm də, olsun bəylər, mən hamıya ürəyim ağrıyır. Niyə? Mən
istehsalatdan çıxan adamam. Mən qollarımla əziyyət çəkirəm. Və mənim yanımda kimsə deyəndə ki, mən bu əməliyyatdayam, çexdə, yəni bişmişdə. Bir anlıq öz həyatım gözümün qabağına gəlir. Allah zəhmət özü gördünüz, itirməyib. Heç kimin itirməsin. Emma xanım, baxın, yağ burada görünür də çox. Hə, ay, sağ ol. İndi biz onu, indi görərsən necə örtəcəyik. Və bunlar hamısı qat sayılır. Ona görə qat-qat xəmir bişəndə, belə məsəl üçün, sındırımda görürsün ki, neçə dənə laylar var. Bəli, bəli. Üzüm sirkəsi ilə lumu duzu burada köməkli eləyir. O qatlar əmələ gəlsin. Un çox olmasın. Elmir xanım, neçə dəqiqə qalmalı soyducuda indi? Bir dəfə də o yarım saat qalmalıdır. Sonra biz artıq üçüncü dəfə eləyib bitirəcəyik. Onu indi bitirəcəyik. Və əziz tamaşaçılar, baxın, görün, mən yenə yağlı tərəfi gətirdim bura. Burada yağ azdır. Bunu da gətirdim. Bəli. Bici də gedin qadasını alarım. Düzəliş eləyə, hə. Bunu gətiririk bura. Ay, sağ ol. Və bizdə yenə quzu kəsərəm mən. Bu da hazır. Bir dənə səni, bir dənə. Səni dirənə şükür. Çox sağ ol. Mahnı nə tərdi? Ay, tarı bundan 5 dənə ver. Göylərdə uçan quşlara ver. Ay, səni verənə şükür, ay, səni verənə şükür. Və? Mütləq xəmiri yoğurandan sonra xəmir mütləq dinlənməlidir soyducuda. Bizim soyducumuzda maalesef ki, yer olmadığından mən bugün... Nə oldu? Yerlərin səliqəli edirəm. Bizə lazımdır ki, arasında olan yağ arasında qalsın. Amma çox isti olsa, onda o xəmir qarışacaq, üzürlü sayın. Onda yağ qarışır xəmirə. Keyfiyyətli qat-qat xəmir olur. Bəli. Və mən niyə vurğuladım ki, xüsusi, yəni olsa yaxşı olar, mətbəx yağı. Sadəcə olaraq, yəni kim hansı yağla nə tər hazırlaya biləcəksə, Helə də hazırlasın. Amma mən dediyim məqamlara fikir versiniz, sizin çox qəşəyə qat-qat xəmiriniz çıxacaq. Bizim vaxtımızda belə yazı çox deyirdilər. Elə bir unikal bir şeydir ki, qat-qat xəmirdən. Avalıydı, ortasında da, deməli, pisoka batırılır, təzdən cem bıraxırdılar ortasından. Ay Allah, ürəyim gedirdi ondan ötəri. Səylə biz mənim süfrəmdə birini qozla bişirmişik. Düzdə hazır xəmir idi. Bəli. Darçınlı pirojunu eləmişik. Artıq marketə gedib müxtəlif növ yağlar almaq lazım deyil. Elmirə xanım yeməkləri bununla bişirir. Bir dəfə aldım, bəyəndi və ondan sonra bütün təyəmlarımız final mətbəx yağı ilə oldu. Xörək də, şirniyyat da, adi qızartma da hamısı final mətbəx yağı ilədir. Ürəklə bişir, ürəklə ye. Final mətbəx yağı. Azərbaycanın xanımların sevdiyi bir marka da Aura-dır. Aura-la onların tanışdığı inanıram ki, uzun illər və daimidir. Mən danışmaq istəyirəm ilk olaraq, baxın, bu kağız dəsmaldan. İnanın, bu kağız dəsmalı hansı mətbəxdə istifadə olunursa, o mətbəxdə gigiyena, təmizliyi var. Üst qatlıdır, hop durur. Biz evdə, mənim süfrəmdə də hər yerdə istifadə edirik. Gigiyena üçün yəni unikal bir seçimdir. Və Aura bu kağız dəsmallarla bitmir növləri. Baxın, antibakterial növü,
Daha sonra süfrəyə bəzək qatacaq. Qonaq gəldi. Müxtəlif teksturada olan bu formada salfetlər, qutu salfetləri, növləri çoxdur. Aura, sadəcə kağız deyil. Baş sponsor Final Mətbəx Yağı. Sponsorlar Aura, Azertuz və Kristalex Qabyuyan Maye. Reklamdan qayıtdı. Deməli, ikinci dəfədir mən tur verirəm. İkinci dəfəyəni qatlayıram. İkinci partiyanın axırıncı kündəsidir. Mən bunu yaydım və mən yenə təkrar eləyirəm. Deməli, yağım olan tərəf görsənir də ona görə ki, xəmirimiz niyə zərifdir? Ona görə ki, xəmirin tərkibində üzüm sirkəsi var, lumuduzu var. Xəmir çox gözəl elastikdir. Və mən xəmir olan, yağ olan hissəni qoyuram yağ olmayan hissiyə. Allah qoysa siz özünüz hazırlayanda, siz bunu özünüz evdə müşahidə, yəni ki, görəcəksiniz. Mən bunu qatlayıram burada. Və yenə bax, bu cürünə düzəliş verirəm ucların. Bir belə. Məsəl üçün, bax, xəmiri necə eləyirsənsə eləsin, deməli, xəmirin ucunda boş, yax olmayan hissə qalır. Və mən bax, bu da bu cürünə bunu qatlayıram, baxın, görün. Və bunu belə bağladım. Deməli, mən xəmirimi... 4 gündəni, 4 gündən axırıncısı, ikinci dəfə tur verdim, yəni qatladım. Mən bunu qoyuram buzxanaya, biz yenə yarım saat gözləyirik və yarım saatdan sonra axırıncı dəfə, üçüncü dəfə tur veririk bizim qat-qat xəmirə. Dostlar, davam edirik, proses hələ də davam edir, biz dayanırıq. Yox, yox, çox möhtəşəm. Və biz... Deməli, sən mənə birincini ver. Hə. Qardaş. Düz götür də, bax. Tək döy elə bir. Üstündə elə bir şey var. Nə var üstündə? Maraqlı görünüşlər. Bura bax. Hə, başlayırıq. Və yenə döyməyə. Mütləq. Ver, sən Allah, ver bura bax. Bəsi. Dincəldin? Hə. Hə. Və ən maraqlı bilirsən nədir? Ən əziyyətli xəmir budur və satışda ən ucuzlu xəmir budur. Amma orada məsələ odur ki, onlar xəmiri yoğururlar maşınla. Xəmiri qat-qat... Amma bunun dadı tam başqadır. Çox. Əl, əməkdir. Çox fərqlidir bu xəmir. İnan ki, indi Allah qoysa biz bunu bişirəndə, özün də görəcəksin ki, çox-çox böyük fərq var. Məsələn, dükkanda satılan hazır xəmirdən, yəni mən tuturam da, tam tuturam. Amma bu çox unikal xəmirdir. Bu artıq hazırdır demək olar, hə? Axırıncı dəfə tur veririk. Və qoyuruq qalır. Biz bunu qoyacaq, deməli. Soyduca, donacaq. Klokun içinə və donduracaq. Və biz bişmiş eləyəndə, Həmin günü çıxardacaq bunu, donu açılacaq. Bizə lazım olacaq bu cürlə donu açılsın, bu bərkliyi də olsun. Niyə? Xəmir bunun içində artıq donuludur, helə. Və sobada buna istidəydiyicə, yağ əridiyicə məcbur eləyəcək ki, xəmir şişsin, qalxsın. İndi nə edir? Siz bir də yaydınız. Artıq yağ hər yerinə yayılıb. Yayılıbdır. Və mən indi üçüncü dəfəni tamam başqa cür bükəcəm. İndi görəcəksən. Bir dənə sonda resepti də deyərsiniz təzədən. Deyərəm, heç bir problem deyil. Xudmani. Yəni ki, çalışın, çox un vırmayın. Amma əyəm kim ki, birinci dəfə hazırlayıb və un çox istifadə edibsə, problem deyil. Nə gördün üstündə, ay bala? Heçini görməmişəm, baxıram da, diqqətlə. Və burada qalın hissələr var.
Əmməli başı qat-qat xəmir ustasıymışsınız siz. Elmirə qat-qat. Və baxın görün. Bəyəq biz necə qatlamışdıq? Belə. Olum əksi, hə. Və belə. İndi nə edirsiniz? Belə. Bir də belə. Bir də elə, bir də belə. Baxın görün. Gəldi bura. Düzdür. Hı. Bir. Amma ikinci eləyəndə nə tər eləyirdim? Bu, belə. Belə, belə, bir də elə, bir də belə. Belə, belə. Amma indi. Eləyə bilərsən. Bax gör. Belə. Belə. Bir də belə. Kitab bağlandı. Bir dəqiqədən düzəliş eləyək. Və bu da son. Mənim sizdən fərqim. Mən xəmirlə işləyəndə səbirlə işləyirəm. Tələsmirəm ki, o iş qutarsın. Mən tələsən təndirə düşər. İşi əngələ düşər. Bir dəqiqədən. Əziz tamaşaçılar. Baxın. Qat, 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 qat. Bax, bunlar hamısı qatlardır, elə. Kəsdim. Və bu qatların içində, hələ yenə qat. İndi biz bu xəmirlə işləyəndə, biz kəsərik, Orxana deyərik, Orxan lab yaxından. Yaxından göstərək. Göstərər və tamaşaçılar görəcəklər ki, orada neçə qat var. Zəhmət olmasa, bunu apar, obrisini gətir. Dostlar, belə. Və birinci qat-qat xəmirimiz hazır oldu və verilişimizin sonuna yaxınlaşırıq, amma proses hələ də... Yəni, ev şəraitində də siz bu xəmiri hazırlasaz, eyni vaxt aparacaq. Deməli, 3 dəfə qatlanır xəmir, 3 dəfə yarım saatdan vursun, saat yarım. Xəmiri yoğuranda biz yarım saat gözləyirik ki, xəmir dinlənsin. Deməli, sizin 2 saat vaxtınız gedir. Amma biz 4 saatdir burada verilişək deyək. Elədün, çırırsan, bax gör, bax gör. Gördün, neynədün? Bilmədim, atadan. Biri olsun elə. Çıxar tobri xəmirləri oradan. Emma xanım, niyə? Çıxar, çıxar. Emma xanım, siz resepti xatırladın, sona az qalıb çünki. Deməli, kilo yarım un. Hansı undur mənim səhifəmdə? Kim bilmək istəyir ki, mən bugün hansı unla işləmişəm, deməli, mən orada yazacam. 4 dənə yumurta. Kilo yarım un, 4 yumurta, 100 qram yağ, mətbəx yağı. Götürürük 3 stakan su. 3 stakan suya əlavə edirsiniz 4 yumurta, 3 xoray qaşığı üzüm sirkəsi, yarım çay qaşığı limon turşusu, lumuduzu, bir çay qaşığı duz. Miksirlə yaxşı çalırsınız və başlayırsınız xəmiri yoğurmağa. Ay səni, Fərid, ay səni. Elədim də oldu da. Və beləliklə, siz resepti bildiniz və veriliş boyunca yazılıb, indi də yazılır, sonda da göstərəcəyik. Biz bunu eləmə səbəbimiz nə oldu? Bizə çox müraciət olurdu ki, siz qat-qat xəmirinin hazırlamasını göstərsin, Emma xanım. Çünki çox xanıma maraqlıdır. Hər insan hazır yarım fabrikat almaq istəmir, özü hazırlamaq istəyir. Qat-qat xəmirdən hazırlanan şirniyyatda adi siz bunu kəsib üstünə darçın və şəkər tozu vurub. Şəkərlə, darçını. Adi belə bir şirniyyat da hazırlaya bilərsiniz, atışdırmalıq. Yəni, xanımların əlin altında olan bir xəmirdir və bunu hazırlayıb, tədarikünüzü eləyib. Tutaq ki, 3 ay, 4 ay boyunca istifadə edə bilərsiniz. İnşallah növbəti həftələrdə sizə fərqli tort reseptləri və kurasan reseptləri və mənim süfrəmdə işlər, şirniyyatlar bitmir. Yeməkxana da həmçinin, yeməkxanada da fərqli yeməklər, çöl şəraitində bişən ocaq yeməkləri, yay yeməkləri, qışa hazırlıq, tədarük, bütün bunları isə yeməkxanada görəcəksiniz. Biz ayırmışıq da, yəni daha çox dünya mətbəxin, daha çox şirniyyatları mənim süfrəmdə, yeməkxanada isə ev şəraitində bişən yeməklər, yüngül şirniyyatlar olacaq. Və biz hətta eyni xoreyi başqa məsəl üçün
formada eləyə bilərik. Hər iki verilişdə eləyərik. Yəni biz şənbə və bazar günü hər ikisi 12-də fərqli formatda qarşınızda oluruq və işimiz yemək, şirniyyat, ümumilikdə mətbəxə aid hər şeydir. Bizim yeməkxana layihəmiz yeni olmasına baxmayaraq, bir ay ərzində çox böyük tamaşaçı kütləsi əldə edib. Mənim süfrəm qədər baxılır, sevilir, çünki orada Eyma və Fərid var. Sağ olun izləyicilər, yaxşı ki varsınız, yaxşı ki bizim verilişimizi izləyirsiniz. Eyma xanım da qat-qat xəmiri, baxın, o formada açır, proses hələ də davam edir. Eyni qaydadır, son prosesdir, gedir buzlanmaya. Eyma xanım, bu köhnəlmir bu xəmir, nə qədər saxlaya bilər xanım? Nə qədər istəyirsin? Bir il, 6 ay. Heç belə fərqi yoxdur. Bu buzxanada qalır, ona görə bunun köhnəlmə ehtimalı yoxdur. Amma əyəm də işıq sönübsə, yəni, dom açılıbsa... Lıfta olmasın da, yəni o su salmasın. Ay, sağ ol. Lıfta nə idi? Yəni, mən belə deyim. Belə. Belə, belə. Belə, bir də də elə. Bunu da hazırlayaq, dostlar, verilişi bitirək. Çünki eyni prosesdir. Təkrarlamağa ehtiyac yoxdur. Eyma xanım görüntüləri göstərək və sonda sizə hazır qat-qat xəmri. Vaxtımız qalsaydı, biz bişirərdik burdan bu təminan nəsə. Yox. Olmaz, amma qalmalıdır, hə? Bu mütləq qalmalıdır. Bir hazırada nəsə bişirmək olmaz. Bu elə bil ki, neçə gün qalmalıdır? Heç olmasa, 2-3 gün qalıb yetişməlidir. 3 gün qalıb yetişməlidir. Yəni, hazır qat-qatı elədiniz, yəni hər dəqiqə bir şey hazırladınız, səhəri hazırladınız, olmaz. 2-3 gün qalmalıdır. Yəni, bu evdə də elədi. Bir də belə, bir də belə. Bir də belə, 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 belə. 5 vurun. Bir. Getdi. Bu yağın adı final mətbəx yağıdır. Mətbəx verilişində mətbəx yağı bol südlü. Biz bir ildən çoxdur ki, əməkdaşlıq edirik. Baş sponsorumuz final mətbəx yağı olduğu üçün demirəm, unikal bir yağdır. Əziz xanım, siz də eləyə bilərsiniz. Həm şirniyyatı, həm yeməyi, ümumilikdə mətbəxdə nə bişirmək istəyirsinizsə, bol südlü final mətbəx yağı ilə bişirə bilərsiniz. Təşəkkürlər, final mətbəx yağı. Final mətbəx yağı. Ürəklə bişir, ürəklə ye. Azərbaycanda ilk dəfə olaraq oksikarbon texnologiyası ilə istehsal olunmuş Kristalex qabuyan mayını təqdim edirik. Növləri çoxdur. Limonlu növü, greyfurtlu növü və ilk dəfə olaraq qabuyan mayələr arasında üzümlü növü mövcuddur. Qabuyarkən başqa vasitələrə ehtiyac yoxdur. Kristalex varsa, sizin işiniz çox rahat olacaq. İndi mən özüm də burada qabuyacağam və Kristalex-in necə yağ çözdüyünü sizə göstərəcəm. Kristalex, parlaq performansı siz də sınayın. Saç düzümümə görə təşəkkür edirəm Usta Sulduz İmanlıya, ulduzların seçimi Sulduz. Sağ ol ki, mənim hər həftə saçımı bax bu gözəl vəziyyətə gətirirsən. Təşəkkürlər Sulduz.
dostlar, bu xoş noktalarla sizinle ayrılırıq. Emma xanım, çok sağ olun. Çok sağ olun. Həqiqətən vaxtımız çok olsa da çok pozitif bir gün oldu. Faydalı olduq tamaşaçılar için sizə qat-qat xəmirin hazırlanmasını öyrətdim. Yəqin ki, bugün acı qalmağı məni bağışlayarsan. Getdi, mahnını ver. Görün necə gözəl təamlar çıxardacaq biz bu xəmirdə. İnşallah Emma xanım. Allah sizə ömür versin. Öpürəm sizi. Canım mənim, sağ olun. Seni ben yaman seviyorum, yürekten yaman seviyorum. Baş sponsor Final Mətbəx Yağı, sponsorlar Aura, Azertuz ve Kristalekska Biyoyan Maye.